Bu fətdərsində ölkəmizdə növbəti itdişləmə faktı zakat aladı qeyd olunub. Bu dəfə it 3 3 yaşlı uşağa ağır xəsarətlə gətirib. Rayonun Bəhmətli kənd sakini 2019-cu il təvəllüdü Adəm Qurbanov sol göz nahiyəsinin və çənənin açıq yarası xəsarəti ilə Zaqatal yarayı mərkəzi xəstəxanasına daxil olun. Müayinə zamanı 3 yaşlı Adəm Qurbanov saat 7-də yaşadığı ünvandan ailəsinə məxsus itin qəfildən hücum edərək xəsarət yetirdiyi məlum olub. Ona lazimi tibbi yardım göstərilib, quzuzuq əleyhinə peyvənd vurulduqdan sonra evə buraxılıb, lakin uşağın müalicəsi üçün Bakı şəhərinə aparılması məsləhət görülüb.